Artıq bir neçə ildir ki, arıçılıq və heyvandarlıqla məşğul olan fermerlər öz təsərrüfatlarını işğaldan azad olunan ərazilərdəki yaylaqlara aparırlar. Yay mövsümündə bu ərazilərdə qalaraq daha çox məhsul əldə edirlər. Bu ildə Qarabağ və Şərqi Zəngəzur yaylaqlarına köç olacaq və bununla bağlı qeydiyyat artıq başlayıb. Bəs yaylaqlara kimlər gedə bilər, hansı şərtlər var və bu il keçən ilkindən fərqli olaraq hansı yerlərə yeni köçlər nəzərdə tutulur? Suallara Kənd Təsərrüfatı Nazirliyi aydınlıq gətirir. Kəlbəcər rayonundan olan Tofiq Hümbətov Gəncədə arıçılıqla məşğuldur. Bu sənət ona dədə-babadan qalıb. O təsərrüfatını bu ildə doğma yaylaqlarını aparacağı günü səbirsizliklə gözləyir. Deyir ki, Kəlbəcərdə yaylaqların zəngin bitki örtüyü, əlverişli hava şəraiti məhsuldarlığa müsbət təsir göstərir. İlk dəfə 2021-ci ildə prezidentin xüsusi tapşırığı ilə 5 təsərrüfat getdi Kəlbəcərə. Biz orada nəzərə alınacağı qədərdən çox biz bal istehsal elədik. Bir arı pətəyi 30-35 kilo, hətta elə pətək var ki, 40 kilodan da çox bal verdi. Amma halbuki biz burada bir pətəkdən orta hesabdan 10 kilo, 12 kilo götürürdük. Ona görə də oranın həm də balının tərkibi çox zəngindir. Orada 1001 çiçək var. Uzun illərdən sonra arı ailələrini doğma yaylaqlara aparmaq imkanı qazanan Kəlbəcərli fermer Nizami Cəlalov da sevinclidir. Bildirir ki, Kəlbəcər balı həm dadı, həm də təbiiliyi ilə seçilir. Buradakı bitkilərdən Kəlbəcərdəki bitkiləri birinci fərqi var. Kəlbəcərdəki bitkilər hamı dərman əhəmiyyətli bitkilərdir. Nə ki, təbabətdə işlənilən bitkilər Kəlbəcərdə var. Deməli, 600 bal verən bitkinin 520-dən çoxu Kəlbəcərdədir. Plus minerallığı, Kəlbəcərdə bal buradan yüksək səviyyədə olur, həm keyfiyyət cəhətindən, həm çoxluq cəhətindən. Qeyd edək ki, arıçılıq, həmçinin qoyunçuluq təsərrüfatlarını işğaldan azad edilmiş ərazilərdəki yaylaqlara aparmaq istəyən fermerlər qeydiyyatdan keçməyə başlayıblar. Proses elektron kənd təsərrüfatı informasiya sistemində yaradılan köç portalında aparılır. Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri Vüqar Hüseynov deyir ki, artıq 4 ildir fermerlərin Kəlbəcər və Laçın yaylaqlarına köçü təmin edilir. Bu il yeniliklər var. Yeniliklər ondan ibarətdir ki, indiyə qədər yalnız Qarabağ və Şərqi Zəngəzur iqtisadi zonasına daxil olan rayonlardan olan fermerlərə öz təsərrüfatlarını, arıçılıq və qoyunçuluq təsərrüfatlarını həmin yaylıqlara aparmağa icazə verilirdi. Artıq bu ildən yenilik ondan ibarətdir ki, bu iki iqtisadi zonadan kənarda yerləşən daha 8 rayonun fermerlərinə öz təsərrüfatlarını həmin yaylıqlara aparmağa icazə verilir. Bu rayonlar İmişli, Beyləqan, Ucar, Yevlax, Zərdab, Mingəçevir və Samux rayonlarıdır. Bəs arıçılıq və qoyunçuluqla məşğul olan istənilən fermer yaylaqlara gedə bilərmi? Bunun üçün şərtlər nədir? Yaylaqlara köç edəcək təsərrüfatlarda ən azı 200 baş qırdaboynuzlu heyvan olmalıdır. Arıçılıq təsərrüfatlarında qoyulan minimum tələb isə 40 arı yeşiyidir. Eyni zamanda fermerlər təbii ki, təhlükəsizlik amillərini nəzərə alaraq Anamanın Göygöldə yerləşən təlim mərkəzində müvafiq təlimləri keçib sertifikat alacaqlar və sertifikat aldıqdan sonra o sənədlər Daxili İşlər Nazirliyi tərəfindən onların həmin ərazilərə daxil olması üçün icazə portalında müvafiq icazələr veriləcək və bundan sonra təsərrüfatlar artıq yaylaqlara köçə biləcəklər. Köç edəcək fermerlərdən əsas tələb heyvanların parazitlərə qarşı xüsusi dərmanlarla çimizdirilməsidir. Digər tələb heyvanların və arı yeşiklərinin nəqliyyat vasitəsilə daşınmasıdır. Yəni onların günlərlə dağ aşırımlarını keçərək aparılmasına icazə verilmir. Qeyd edək ki, ötən il minlərlə fermeri və köməkçiləri yaylaq mövsümünü Kəlbəcər və Laçında keçirib. Bu il həmin rəqəmin daha da artacağı gözlənilir. Ülviyyə Sabirqızı, Mədinə Niknəcat, Rüfət Bayramov, Həsən Ağadadaşov, İqtisadi Zona.